Xəbəri izləməzdən əvvəl xahiş edirik, kanala abunə olduğunuza əmin olun. Bakıda məhbusların qaçmasına kömək göstərməkdə təqsirləndirərək həbs olunan müğənni Fədailaçın apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Qərarı əsasən Fədailaçının apellyasiya şikayəti təmin edilməyib. Birinci instansiya məhkəməsinin çıxardığı qərar dəyişdirilmədən saxlanılıb. Vəkilin sözlərinə görə Fədailaçın mən bu işdə aldatılmışam deyib. Məhbusların xüsusi təyinatlı vaqondan qaçmasına kömək etməkdə təqsirləndirərək həbs olunan müğənni Fədailaçın evdə ustalığı buraxılması ilə bağlı vəsatət barədə Nəsimi rayon məhkəməsinin çıxardığı qərardan apellyasiya şikayəti verilib. Nəsimi rayon məhkəməsi onun evdə ustalığa buraxılması ilə bağlı verilən vəsatəti təmin etməyib.